vətən yalnız üzərində gəzdiyimiz, ömür sürdüyümüz, sərvətlərindən faydalandığımız məkan deyil. Vətən, biz vətənimizlə qürur duyur, sevir və özümüzü onun qarşısında borclu hesab edirik. Amma Ulu Dədə Qorqudun dili ilə desək, vətəni sevməsən qorumağa, qorumasan sevməyə dəyməz. Nağıyev Dilqəm Heydəroğlu 1975-ci il iyunun 24-də Mingəçevir şəhərində anadan olub. Orta təhsilini də burada alıb. 1993-cü ildə Milli Ordu sıralarına çağrılan Dilqəm yüksək həvəslə vətənin müdafiəsinə yollanır. O, öncə Gəncə, daha sonra isə Füzuli rayonuna göndərilir. Gənc əskərin döyüş yolu da buradan başlayır. Əhmədbəyli, Mahmudlu, Balabəhmənli, Böyübəhmənli, Kürd Mahmudlu kəndlərinin müdafiəsində rəşadətlə iştirak edir. Qısa müddətdə çavuş rütbəsinə yüksəlir. 1994-cü ilin oktyabrında Gəncədə dövlət çevrilişinə cəhdin qarşısının alınmasında Dilqəmin də xidmətləri az olmur. Bu hadisədən bir il sonra baş tutan növbəti çevrilişə cəhd isə gənc əskərin həyatını, ümid və arzularını yarıda qoyur. Qarşı tərəfdən açılan atəş nəticəsində həlak olan Dilqəmin nəşi doğulduğu Mingəçevir şəhərində torpağa tapşırılıb. Azərbaycan Respublikası Prezidentinin 4 aprel 1995-ci il tarixli 307 saylı fərmanı ilə Nağıyev Dilqəm Heydəroğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. 9 saylı Mingəçevir şəhər orta məktəbi şəhidin adını daşıyır. Məktəbin önündə büstü qoyulub.